Selam, akşamınız hayır olsun. Ekranda gördüğünüz sözleri terkibine göre tahlil edeceğim. Ve bazı sözlerin neden yarandığını, neden düzeldiğini ve bunu nece tapmak lazımdı size bildireceğim. Sözün kökü zarar, zarar ne isim? Zararsız nece sıfat? Zararsızlemek diye bir sözümüz yoktu. Leş bütöv götürüləcək. Dirin üzərinə mək, magmək artıra bilirəmsə leksikdir. Zərərsizləşdirmək. Sonu dıq üstü dörtlə bitənlər həmişə iki qrammatik zərərsizləşdirdi, zərərsizləşdirdik. İndi bizdən soruşsa ki, söz nədən düzəlib və ya nədən yaranıb? Düzəlmə, yaranma deyəndə eyni qaydanı tətbiq edəcəyik. Sözdə sonuncu leksik şəkilçi hansı şəkilçidirsə, onu gizlədirik loru dildə. Ondan əvvəldə əlimizdə nə qaldı? Zərərsizləşmək. Deməli, sözümüzün özü zərərsizləşdirmək feili idi. Söz yarandı zərərsizləşmək feilindən. Kökü zərər ismidir, yarandı bu hissədən, ən son leksikdən əvvəldə. Qaldırıcılar sözünün kökü qal deyil. Çünki qalmaqla qaldırmaq arasında əlaqə yoxdur. Qaldırmaq, qaldırıcı, qaldırıcılar. Bir sözün cəmi bir leksik şəkilçisi varsa, köküylə yarandığı nitq səsi eyni olacaq. Qaldırmaq sözün köküdür, həm də qaldırmaq fiilindən qaldırıcı sifəti yaranıb. Qaldırıcı daha doğrusu da qızdırıcıdır, bir de qırıcı sifətdir. Keskinleşmiştir. Kəsməkdən kəskin, kəskindən kəskinləşmək, keskinleşmişdir. Bunun sözü, yəni sözün kökü feildir, kəsmək feildir. Kəskin sifəti yaranıb. Kəskin sifətindən kəskinləşmək feili yaranıb. Keskinləşmək feili yarandı. Nədən? Kəskin sifətindən. Kökü feildir, yarandı sifətdən, düzəldi sifətdən. Döyüşçülər sözündə sözün kökü döymək, döyüş ismi yaranıb, döyüş ismindən döyüşçü ismi yaranıb, lər qrammatik. Burada niyə deyirəm döyüş ismi? Çünki ç üstü 4 şəkilçisi adlara qoşular. Ona görə burada döyüş isminə döyüşçü ismi, yəni yaranıb. Çü qoşulub ismə. İndi burada baxaq. Döymək, döyüş, döyüşkən. Bəs burada döyüş sözü isimdir yoxsa feildir? Artıq qoşulan şəkilçidən biləcəm. Kən şəkilçisi adlara qoşulmaz, feillərə qoşular. Sürüşməkdən sürüşkən. Sürmək, sürüşmək, sürüşkən. Feili qoşulan şəkilçidir. Deməli, burada döymək feilindən döyüşmək feili yaranıb. Döyüşmə fiilindən döyüşkən sifəti yaranıb. Əziz tələbələr, bu qədər. Ümid edirəm sizin üçün faydalı olacaq.